Bizə şeymən deməsəm ki, can markımız hamısı bilməlidir ki, qeyrətli olanlar vuruşurda. Bir qeyrətlər qaçıblar. Heç maraqlanan deyil. Sən mənə deyirsən, sərs kim? Yox, mən sənə açığın deyirəm sənə. Sərs kim? Mən gələ gələcək əslin qabanda cavab verməyə mənim imkanım çatır ki, ölərəm burada qalaram məsələn. Açmaq lazım, qoymaq lazım, axırın dəfəsə ki. Amma o qaçdılar burada. Laf kimə güvəndiklərimiz hamısı qaçdı. Qaçıblar şunu. Düzdür.